Daha çox şey istəyirdi. Trumpın ümumiyyətlə yanaşması ondan ibarət ki, Trump daha böyük tələblər qoyur, amma istədiyinə nail olur. Bəli, biz əslində daha çox qorxurduq ki, bu az öncə qeyd etdiyim o məqam var ki, birinci əl istifadəçi məqamı o Birləşmiş Ştatlara keçər deyə görünür, Aslında imkan verməyib buna. Ukrayna tərəfindən bu Ali Radoda ratifikasiya olunmalıdır. Ondan sonra qüvvəyə minməlidir. Çünki Zelenski də ən çox narahat ona görə narahat olurdu ki, yəni Amerikanın əvvəlki tələbləri ilə bu müqavilə imzalansaydı, Ali Radoda ratifikasiya oluna bilməzdi. Çünki bu Ukraynanın konstitusiyasına zidd ola bilərdi. Ona görə bu müqavilənin şərtlərində, xüsusən də Ukrayna tərəfinin açıkladığı məlumatlarda xüsusi vurgulanır ki, bu ölkə qanunvericiliyinə uyğundur, bu ratifikasiya oluna bilər. Konstitusiya heç bir zidd deyil. Hətta Ukraynanın beynəlxalq münasibətlərdəki maraqlarına zidd deyil. Ukraynanın Avropa Birliyinə yolunu bağlamır və sair digər məsələlər. Yəni bu ratifikasiya olunacaq. Sözsüz ki, Ukrayna üçün daha yaxşı olardı ki, Ukraynanın payı daha çox olsun. Çünki bu sərvətlər Ukraynanındır. Amma mövcud şərait elədir ki, Ukrayna bununla razılaşmaq məcburiyyətində qalır. Çünki Ukrayna təcavüzə məruz qalıb, Rusiya hələ sakitləşmək istəmir. Baxmayaraq ki, Trump nə qədər Rusiyaya meyilli bir siyasət apardı, Rusiyanı sakitləşdirmək istədi, amma Rusiya ilə gözləntilərinə nail ola bilmədi. Xatırlayırsa, Trump 2 gün bundan öncə bir açıqlaması vardı ki, Putin mənə hörmət edir. Əslində, bu nəyə görə demişdi? Trumpın ətrafında olanlar artıq bu fikirləri səsləndirirlər ki, Putin Trumpa inanmır və ona hörmət etmir. Əgər Putin Trumpa hörmət etsəydi, 100 günlük, prezidentin 100 günlüyündə bir Trumpın təkliflərinə uyğun olaraq heç olmasa 3 günlük, 5 günlük bir atəşkəs razılaşmasına gedərdi. Amma Putin bu Amerika Birləşmiş Ştatlarının təklifinə heç bir vaxt getmədi. Amma özü tək başına bir Paska bayramı günü 30 saatlıq bir atəşkəs elan etdi. İndi yenə 9 may ərəfəsində də yenə 9 may 3 günlükdə yenə bir tərəfli olaraq atəşkəs elan edir. Əslində Putin bu addımları ilə onu göstərmək istəyir ki, bu müharibənin hakimi mənəm. Mən istədiyim vaxt atəşkəs edə bilərəm. Yəni ölkəmin mənafeyi daha önəmlidir, nəinki başqa ölkə rəhbərlərdə Birləşmiş Ştatların təkliflərinin heç biri Rusiya tərəfindən belə deyək ki, həyata keçirilmədi. Ona görə artıq Trumpın ətrafında olanlar, xüsusən də Böyük Britaniya və Fransa, Trump'ı inandırmaq istəyirlər ki, siz attığınız addımlar, Rusiyaya qarşı attığınız addımlar yanlışdır və sizin bu addımlarınızın qarşısında Putin sizə qarşı heç bir jest etmədi. Yəni sizə heç bir hörmət etmir. Ona görə Trump o açıqlamanı verir ki, Putin mənə hörmət edir. Əslində görünür ki, bu söhbətlər artıq Trumpın ətrafında cərəyan edir, səslənir və xəbərdar imiş, yəni ki, bu müqavilə. Əlavədə deyir ki, Rusiyanın niyyəti bütövlükdə Ukraynanı işğal etməkdir. Mənə görə bütövlükdə Ukraynanı... Yəni bir növ şükür edin ki, Ukraynanın ərazisini işğal etməyib deyə. Əslində bu sözlər kompensasiyadır. Trump öz fəaliyyəti üçün 100 günlük məsələlərlə bağlı. Çünki Trumpın iddiaları tamam başqa idi. Hətta prezident seçkiləri ərəfəsində vəd etmişdik ki, mən bunu 24 saata dayandıracağam. Sonra 6 ay müddətinə və 100 günü ilə də bağlı müəyyən planlar var idi. Amma olmadı, ona görə deyirsiniz, belə açıqlama verdi. Ukrayna tərəfi Trump üçün yaxşı bir jest etdi. Yəni 100 günlük tamam olunan, yəni dünən 100 günlük tamam olunurdu. Bu əsas müqavilə imzalandı. Bu Amerika üçün önəmli və Trump administrasiyası üçün önəmli bir addımdır. Çünki əgər bu müqavilə də imzalanmasaydı, artıq Amerika Birləşmiş Ştatlarında Trumpın əleyhinə artıq başlayıb bir növ kampanyalar başlayıb, bəli. Bu. Amma 100 günlük üçün, çünki adətən Amerika siyasi tarixində prezidentlər 100 gündə bir hesabat verirlər.